Salam dəyərli izləyicilərimiz, bu gün sizləri Saray qəsəbəsindən salamlayırıq. Sarayda, sarayın mərkəzində, əsas yoldan 20 metr məsafədə sizlərə 2 mərtəbəli, 4 otaqlı, tam təmirli, paket kupçalı həyət evi təklifimiz var. Evimizin geniş həyəti var, 2 avtomobil rahatlıqla yerləşir. Ən önəmli cəhətlərindən biri evin dörd bir tərəfinə keçidi mümkündür. Fundament beton karkas, birinci mərtəbə monolit, birinci mərtəbə ilə ikinci mərtəbə ara kəsməsi monolit. Cütdaşla inşa edilib, kəmərlər atılıb. Evimizin tikintisinə, təmirinə söz ola bilməz. Mərkəzləşdirilmiş kanalizasiya sistemidir. Küçəsi asfalt, qazı, suyu, işığı daimi. Qeyd etdiyim kimi sənədi paket kupçadır. Torpağın da, evin də kupçası tam hazırdır. Bu arada onu da qeyd edim ki, əmlak sahibi dedi ki, evi kim alarsa, kombi və radiatorlar üzərində hədiyyə olunacaq. Qiymət haqqında ətraflı məlumat isə videonun üzərində qeyd olunacaq. Çox münasib qiymətdir. Buyurub tanış olaq. Birinci mərtəbənin dəhlizi, geniş dəhlizi var. Birinci mərtəbədə yerləşir qonaq otağı, mətbəx, sanitar qovşağı. Birinci mərtəbənin döşəməsi boya-boy istipoldan ibarətdir. Qonaq otağı, geniş qonaq otağı var. Qonaq otağının pəncərəsi isə öz həyətinə baxır. Arxa tərəfdə kiçik həyəti var. Mətbəxi, geniş mətbəxi var. Mətbəxin pəncərəsi isə ön həyətə baxır. Birinci mərtəbənin sanitar qovşağı. İkinci mərtəbənin dəhlizi, ikinci mərtəbədə 3 yataq otağı, sanitar qovşağı və eyvanı yerləşir. Yataq otaqları ilə tanış olaq. Yataq otaqları da geniş ölçüdədir. Pəncərələrin qarşısı tam açıqlıqdır. İkinci yataq otağından eyvana çıxışı var. Və sonuncu, üçüncü yataq otağı. İkinci mərtəbənin sanitar qovşağı.